Salam, sabahınız xeyir olsun, əziz idman sevərləri. İdman Səhərin studiyasından hər birinizi salamlayırıq və bizi izləyən dostlarımıza gözəl səhər, gözəl bir gün, ən əsası isə uğurlu başlanğıçlar arzu edirik. Sabahınız xeyir olsun, hörmətli tamaşaçılar. Həmkarım gözəl gün dedi, gün də çıxıb artıq və gözəl hava var. Bu havada düşünürəm ki, səhər saatlarında bir otaqların pəncərəsini açıb, bir havaya çıxmaq, eyni zamanda bir qədər idman hərəkətləri edib, həm də bizi izləmək, mənə gəl ki, sizin üçün də yaxşı olur. Əslində, Nurlan, qeyd elədin, əziz dostlar, səhər-səhər gün bizi sevindirdi, lakin ehtiyatı əldən verməyək, çünki sabahdan etibarən ölkə ərazisində hava şəraiti kəskin dəyişəcək, xüsusən rayonlarımızda hava şəraitinin dəyişəcək, şimal-qərb küləyinin də güclənəcəyi haqqında artıq xəbərdarlıq gəldi və martın 30-dan aprelin 1-inə qədər ölkə ərazisində kəskin hava şəraiti müşahidə olunacaq, sulu qarın yağma ehtimalı da var. Hətta, bəli, mart ayında, əziz dostlar, odur ki, xüsusən bölgələrimizdə olan və hazırda bizi izləyən dostlarımız növbəti günlərdə soyuq havaya özlərini alışdırsınlar, ehtiyatı da əldən verməyə, xüsusən səfərə çıxanlar olacaq bu günlərdə. Və qeyd edək ki, temperatur da 5-10 dərəcə hətta aşağı düşəcək. Odur ki, mart deyib yazın gəldiyinə sevinirik, ancaq növbəti günlərdə soyuq hava şəraiti ölkə ərazisində müşahidə olunacaq. Sonra keçəcəyi təqvimdə olan maraqlı hadisələr və idman gündəmində yer alan əsas məsələlərə Nurlan, bilirəm ki, dünən oyunları həyəcanla izləmişsən, düzdür, bəzi nəticələr çox da ürəyimizcə olmadı. Bununla bağlı da elə izləməyən dostlarımıza məlumatları təqdim edəcəyik, xüsusən Türkiyə məsələsinə gəlsək. Bəli, Türkiyə yığması dünən Xorvatiya seçməsi ilə qarşılaşırdı. Təbii ki, azarkeşlər bu oyunda qələbə qazanırlar. Ən azı bizim milli komandamızın məlubiyyətindən sonra haradasa türkiyəlilərin o qələbəsinə sevinmək istəyirdi. Amma bu dəfə yaxşı oynadılar. Adətən məşqçilər qeyd edirlər, uduzanda yaxşı oynadıq. Necə ki, bizim baş məşqçidir. Amma son günlər, ümumiyyətlə, son iki gündür ki, Azərbaycan millisinin məqlubiyyəti hətta biz şəhsçilər və idman mediasında da pis toxunur. Çünki demək olar ki, bayra çıxa bilmirik. Hər kəs niyə uduzdu milli komanda, nə olacaq bunun axırı, söz tatmaq belə çəkdir. Xüsusən də düşünürəm ki, dostlarımız, idmanla maraqlananlar şəhsçilərə daha çox müraciət edirlər bu mövzuda. Niyə uduzdu, nə vaxta qədər belə davam edəcək, əziz dostlar, əslində biz də bilmirik nə vaxta qədər belə davam edəcək. Ancaq müəyyən statistik... Yəni, bu futbolçulara görə biz də əziyyət çəkirik. O sözsüz və müəyyən statistik təhlillər də aparılır, Nurlar. İstərdim ki, bu təhlillərlə də bağlı dostlarımızın xəbərləri təqdim edək, çünki seçmə mərhələdə ikinci turun oyunlarında Azərbaycan əlbəttə ki, iki görüşünü keçirdi. Çox təəssüf ki, böyük hesablı məğlubiyyətlə başa çatdı hər iki görüşdə və ümumi statistik nəticələrə də bu öz mənfi təsirini göstərdi. Çünki Cəndiyə Biyazinin başçılıq etdiyi milli komandamız bu nəticələrə görə milli seçmələr arasında ən çox qol buraxan ikinci komanda oldu və bu mövzuda bircə Liechtenstein bizdən öndədir, yəni 11 qollar, 2 oyunun nəticəsinə görə isə, əziz dostlar, komandamız qapısından 9 qol buraxıb. Çox mənfi bir nəticədir, Nurlan. Burada qapçılarımız haqqında da maraqlı bir statistika aparılıb. Yusif İmanov və Emil Balayev həm qurtarışları ilə, eyni zamanda qaplarından buraxdıqları qollara görə də bu statistik nəticələrdə 4-cü, 5-ci yerdə dayanırlar. Nə deyək, millimizə hər zaman... Yaxşı statistika yoxdur. Yaxşı statistika yoxdur. Hər zaman, əziz dostlar, milli komandamıza ürəkdən inanırıq, uğurlar arzu edirik. Bəzən hətta Nurlan bilirik ki, nəticə ola bilər, yəni bu cür olacaq. Amma istənilən halda o içimizdə, daxilimizdə olan inam hissi hər zaman olur. Əlbəttə, inanmaq lazımdır, düzdür, o inam da artıq tükənmək üzrədir. Bundan sonra nələr olacaq? Söz-söhbətlər gəzir Cəndiyə Biyazinin istifası ilə bağlı. Mənə gəlir ki, artıq tələsmək lazımdır sabahı və ya birisi günü gözləmək lazım deyil. Artıq bugündən qərar qəbul edib yeni mərhələyə qoymaq lazımdır. Müəyyən islahatlar, müəyyən dəyişirlər. Düşünəm ki, belə bir vəziyyətdə artıq komandanın daha yaxşı nəticələr qazanmasına gətirib çıxarırıq. Ya da ki, futbolu hələliyi saxlayaq. Biz futbol oynamayaq 1-2 il, bəlkə bir qədər uşaqları yetişdirək. Necə ki, bəzi idman növlərində biz bunu görə bildik. Sonra bəlkə elə futbolçular yetişəndən sonra
yaxşı nəticələrimiz ola bilər. Və yaxud qonşu komandalara, millilərin heyətinə də, oyun tərzinə də bir nəzər salaq. Misal üçün Gürcüstanı qeyd edə bilərik. Dünən Norveçlə üzə gəldilər. Güclü rəqiblərin biri ilə heç-heçə ilə başa çatan bir oyun oldu və Gürcüstan millisinin ümumilikdə son dövr keçirdiyi oyunlara Nurlan nəzər salanda da irəliləyişi nəticələrdə də ümumiyyətlə oyunlarının gedişatında da görmək mümkündür. Bəli, oyunçular hansı klublarda oynayır? Bəli, artıq buna nəzər salsaq görürük ki, Gürcüstanda futbol və futbolçular necə inkişaf edir. Dünən daha bir gözlənilməz nəticə Şotlandiyada qeyd alındı. Əslində, bəlkə də hər kəs İspaniya millisinin o Norveç yığmasını məlub edəndən sonra daha bir qələbəni Şotlandiyada qazanacağını düşünürdülər. Amma Şotlandlar belə düşünmürmüş. Onlar İspaniya komandasını 2-0 hesabı ilə məğlub etdilər. Və digər bir nəticə isə İsveç millisindən gəldi. Əziz dostlar, İsraillə oyunda inamlı oyun nümayiş etdirdilər və sonda 3-0-lıq qələbə ilə oyunu yekunlaşdırdılar. Ümumi dünən qruplarda keçirilən oyunlara nəzər salsa, 3 qrupda oyunlar keçirildi, cəmi 7 oyun təşkil olundu və nəticədə də daha çox 2-0, 3-0 və bərabərliklə bitən nəticələr qeydə alındı. Növbəti turları əlbəttə ki, gözləyəcəyik, görək liderlik uğrunda hansı milli komandalar daha güclü olduqlarını sübut edəcəklər. Səhər-səhər düşünürəm ki, tamaşaçıları çox da xəbərlərlə, özü də o məyus edici o futbol xəbərlərimizlə çox da yükləməyək. Əgər mümkünsə, gəlin biz təqvimə keçid alaq. Daha sonra digər xəbərlərə nəzər sala bilərik. Kimlər var bugün təqvimdə? Əslində, bugün futbolda maraqlı iki futbol ictimaiyyətinin nümayəndəsi haqqında. Əslində, biri futbolçu yox, biri boksdur. Bunu qeyd edim, xüsusi qeyd edim. Odur ki, dostlarımız diqqətlə izləsinlər. İdman səhəri birazdan onun haqqında da məlumat verəcək. Biri isə futbolçudur. Düşünürəm ki, onun oyunlarını da sən yaxından izləmişsən. Söhbət Mark Overmarsdan gedir. Əziz dostlar, Niderlandlı məşhur futbolçu və karyerasına da nəzər salanda görür ki, Avropanın məşhur klublarının heyətində də forma geyinib və bir çox uğurlu nəticələr də var. Ən çox oyun keçirdiyi klubu istərdim qeyd edəm. Ajax klubunda ən çox oyun keçirib və 1992-97-ci ildə bu klubun şərəfini qoruyub. Ümumi oyun sayı 136, qələbələrin sayı isə, yəni vurduğu qollarının sayı isə 35 hesablanır. Əziz dostlar, təqvimdə hər gün yer alan maraqlı məlumatları da diqqətinizə çatdırırıq. Deyərdim ki, Nurlan, uzun müddətdir təqvimi araşdırılam, amma bu gün qədər diqqətimi çəkən gün olmamışdı. Olduqca rəngarəngdir, çünki maraqlı günlər dünyanın dörd bir yanında qeyd olunur. Bunların içərisində desəm ki, bugün Misirdə araba günüdür, necə inandırıcı gələr. Hansı arabadan söhbət gedir, Nurlan, onu da qeyd edir. Hansı arabadan söhbət gedir və niyə bugün qeyd edir? Təhsis olunub, əziz dostlar, fayton arabasına əlbəttə ki, söhbət gedir. Hələ 3-cü minillikdən Misirdə faytonlardan, arabalardan geniş şəkildə istifadə olunub. Xüsusən yaz aylarında, yəni mart ayı, yaz ayı olduğu üçün yaz aylarında havanın isinməsi ilə belə bir gün təhsis ediblər. Mən ehtimal edirəm ki, bu daha çox yazın gəlişi ilə bağlıdır. Yəni, faytonla səfərə çıxırmışlar və yazın gəlişini qeyd edilmişlər və dostlarımızın bəziləri düşünə bilər ki, Misir Afrika qitəsində yerləşir və burada subtropik iqlim, tropik iqlim quşağına malikdir. Nə ehtiyac var belə bir günü yazı qarşılamağa? Məhz nə edirlər həmin gün? Və onu da qeyd edim, əziz dostlar, nəzərə alaq ki, Misirin bir hissəsi Sinay yarımadasına düşür. Bu da şimal-şərq hissəsidir, Asiya qitəsi hesab olunur və Asiya qitəsində də elə yaz ayı bayram günü kimi martda qeyd olunur. Həmin gün havanın isti keçəcəyi inancı var. Yəni, əgər hava isti keçərsə, il boyu ilin isti olacaq və bol olacağı, yəni ruzi bərəkətli olacağına qədim Misirlər inanır və bu ənənəni də hazırda qoruyub saxlayırlar. Başqa bir gündə qeyd olunur, Nurlan, çox təəccüblü bir gündür, maraqlı bir gündür, su pərisi günü kimi Avropanın bir çox ölkələrində bugün qeyd olunur. Niyə təhsis olunub, bilmirəm. Ümumiyyətlə, su pərisi məsələsi biraz fərqlidir, çünki ona inananlar var varlığına və əlbəttə ki, inanmayanlar var. Ümumilikdə nəzər salsaq isə Avropada bugün su pərisi günü kimi qeyd olunur. Ehtimal olunur ki, onun ilk təsvirini də 1492-ci ildə Christopher Columb səfərləri zamanı öz əl cizgiləri ilə təsvir etmişdi. Maraqlıdır. Bugün başqa bir maraqlı gün də var, Nurlan. Bunu da xüsusi qeyd edim, əziz dostlar. Bugün beynəlxalq piano günü kimi dünyanın bir çox ölkələrində 2015-ci ildən qeyd olunur. 300-dən çox, əslində 200 əsrli bir tarixi var bu musiqi alətinin ifa olunmasından. Əziz dostlar, ancaq bugün 2015-ci ildən Alman pianoçunun təşəbbüsü ilə təs
müəssis olunub. İlin 88-ci günü, yəni piyanonun ağ-qara saylarının, yəni dillərinin də səsi 88 olduğuna görə belə bir günü tətbiq etmək qərarına gəliblər. Odur ki, bütün piyano həvəskarlarını, musiqiçiləri, incəsənət xadimlərini də təbrik edə bilərik. Əslində, tam istədiyim kimi istifadə edə bilməsəm də, mənim də sevdiyim musiqi alətlərindən biridir. Əgər təqvimdən danışırıqsa, düşünürəm ki, elə təqvimlə də davam edə bilərik. Çünki bugün daha bir məşhur idmançı anım günüdür və düşünürəm ki, vaxtı ilə çox tanınmış bir idmançı olub. Kimdir bu? Könül deyəcək. Əziz dostlar, elə bayaq Kubadan qeyd elədik, Kubanın adını çəkdik. Bu ada dövlətində doğulan məşhur idmançılar var. Bunlardan biri də Stevenson'dır. Düşünürəm ki, boks həvəskarları onun 70-ci, 80-ci illərdə o ringlərdə göstərdiyi cəsarətli idman mübarizəsini yaxşı xatırlayırlar. Davam edirik, hörmət tamaşaçılar. Vaxtı ilə doğrudan da çox tanınmış boksçulardan biri və karyerası ərzində təsəvvür edin ki, bu boksçunu iki dəfə məğlub edən başqa bir boksçu olmayıb. Düşünürəm ki, verilişimizin bu gedişində artıq qonaqlarımızı stüdyaya dəvət edə bilərik. Bugün də düşünürəm ki, maraqlı müzakirələrimiz olacaq. Çünki Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının tələbələri Fərid Xəllov və Elnarə Sabitova, eyni zamanda Bədən Tərbiyəsi və İdman Akademiyasının İdman Menecmenti və Kommunikasiya Kafedrasının müdürü Nalə Kələntərlidir. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Təbii ki, Fərid müəllimi həm də biz Voleybol Federasiyasının baş katibi kimi tanıyırıq. Voleyboldan və digər məsələlərdən danışacaq. Gəlin elə ondan başlayaq ki, necə tələb oldu sizə? Sözün açığı özüm üçün də çox maraqlı oldu. Bizdə ənənəvi olaraq Cənab Nazirlə görüş keçirdi İdman Akademiyasında və həmin görüş zamanı Fuad müəllim, İdman Akademiyanın rektoru, yeni proqramlar barədə məlumat verdi və fasilə zamanı mən yaxınlaşdım, daha çox məlumat əldə etmək üçün onunla danışdıq və o dedi ki, belə bir maraqlı layihə başlamışıq, bu il ilk dəfə olacaq Rusiya MGIMO Universiteti ilə Bədən Tərbiyəsi və İdman Akademiyanın birgə layihəsidir. Bitdikdən sonra dərhal iki diploma alınır və s. Mənə maraqlı gəldi və daha sonra Nailə xanımla əlaqə saxladıq və artıq detalları öyrəndim və mənə doğrudan da çox maraqlı gəldi. Bu səbəbdən də bu proqrama müraciət etdim və təhsilimi davam etdim. Və düşünürəm ki, elə təhsiliniz barəsində, universitetdə gedən, hazırda görülən işlər barəsində ətraflı danışacaq. İstərdim Nailə xanımla söhbətimizi davam edək. Nailə xanım, universitet dedikmi, səhər tezdən nə yada düşür? Həyəcan, təlaş, tezdən tələbələrin universitetə tələsməsi. Düşünürəm ki, elə müəllimlər üçün də eyni həyəcanı qeyd etmək olar. Ümumiyyətlə, Nailə xanım, neçə ildir belə səhərin universitetlə açır? Sabahınız xeyir, təşəkkür edirik verilişə dəvət etdiyiniz üçün. Universitetdə sabahımızı çoxdan açırıq əslində və İdman Akademiyasının bugün güclü beynəlxalq əlaqələri var. İdman Akademiyasında bakalavr, magistr və doktorantura səviyyəsində qəbul aparılır. Bizim bakalavr, magistr və doktorantura səviyyəsində olan ixtisaslarımızın beynəlxalq standartlara uyğunlaşdırmışıq. Proqramlarımızın rəhbərləri Böyük Britaniya Universitetlərinin professorları, Almaniya Universitetlərinin professorları, Liverpool Universitetinin professorları bizim standartların müəllifləridir və bu proqramlarda çalışan müəllimlərimiz də xarici mütəxəssislərdir və əslində mən bu tələbə əhval rühiyyəsini yaşamaq üçün bizim abituriyyətlərə müraciət edib demək istərdim ki, bu proqramlardan bəhrələnsinlər, müraciət etsinlər və əslində gələcəkdə yüksək ixtisaslı mütəxəssislər olmaqına şans qazansınlar. Düşünürəm ki, Elnarə xanım da elə bu proqramdan yararlanan tələbələrimizdən biridir. Sizi də biraz yaxından tanıyaq, ümumiyyətlə neçə ildir akademiyada təsir alırsınız, hazırda hansı pillədə təsirinizi davam etdirirsiniz? Sabahınız xeyir. Hal-hazırda mən magistratura şöbəsində demək olar ki, təhsil alıram. Birinci kursda oxuyuram. İkili proqramda MGIMO ilə birlikdə Azərbaycan İdman Akademiyasında sport management üzrə təhsil alıram. Mən birinci ildə demək olar ki, qəbul olunmuşam, amma bundan qabaq İdmanla məşğul olmuşam, həm də indi hal-hazırda məşğul oluram gimnastika hamı üçün növü üzrə milli komandanın üzvüyəm.
Bundan qabaq idmanla təhsilim, idmanla bağlı təhsilim heç olmamışdı. Yəni təhsilim tamam başqadır. Ümumiyyətlə idmana marağınız var idi mi? Bəli, var. Var idi və hal-hazırda da var. Məsələn, təhsilinizi dediniz ki, məsələn, gimnastika ilə məşğul olursunuz peşəkar səviyyədə və təhsilinizi davam etdirdiniz. Çünki təhsilim olmamışdı, qeyd edərsiniz, idmanla bağlı. Məsələn, nə qazandırdı sizə? Artıq birinci kursdasınız, universitetə daxil oldunuz və magistr pilləsindəsiniz. Təhsil bir idmançıya nə qazandırır? Təhsil təcrübə qazandırır birinci. Çünki bu yarım il ərzində biz Moskvaya da gelmişik, həm burada bizə dərslər keçirdilər. Yəni, orada da biz çoxlu obyektlərə getmişik, idmanla bağlı, həm stadionlardır, akademiyalardır, çoxlu belə obyektlər görmüşük. Düşünürəm ki, Nailə xanımın əlavəsi olacaq, buyurun. Bəli, əslində İlnarə xanım və Fərid müəllim bizim ikilik proqramımızda tələbə kimi tədris adlanırlar. Bizim deməli ikili diplom proqramlarımız var. İkili diplom proqramlarımız Coventry Universiteti iləndir və Moskva Dövlət Beynəlxalq Əlaqələr Universiteti iləndir. Biz bu ikili diplomları ona görə həyata keçirə bilmişik ki, bizim standartlarımızı beynəlxalq mütəxəssislər yazıb və bizim standartlarımız, kreditlərimiz, fənlərimiz, yəni tələbə bu proqramı bitirdikdə əldə etdiyi bilik bacarıqlar xarici mütəxəssislərin tələb etdiyi bilik bacarıqlara uyğun olacaq. Və ikili diplom proqramımızı ilk sentyabr ayından qəbul keçirmişik. Coventry Universiteti ilə artıq tələbələrimiz oxuyub diplom əldə edə biliblər. Proqramın üstünlüyü ondadır ki, tələbələr tədris aldıqda yekunda iki diploma layiq görülürlər. Həm xarici universitetin diplomuna, həm bizim universitetin. Və eyni zamanda biz ikili layihə proqramları, ikili diplom layihələri də başlamışıq. İdman jurnalistikası və idman tibbi reabilitasiya ixtisaslarında. Bu ixtisaslarda da tələbələr təcrübəni xaricdə keçirlər və sonda İdman Akademiyasının və Böyük Britaniyanın sertifikatına layiq görülürlər. Yəni, gələcəyin idmançıları nəinki idmançılarımızdır, həm də mütəxəssislərdir. Yəni, bilirsiniz ki, son zamanlar Azərbaycanda da böyük idman tədbirləri keçirilir və bu idman tədbirləri keçirmək üçün mütəxəssislər tələb olunur. Və tələbələr bu proqramda oxuduqları zaman həm eyni zamanda xarici müəllimlər bunlara dərs verir, həm də təcrübəyə biz bunları xaricə aparırıq, o idman obyektləri ilə tanış olurlar, infrastrukturla tanış olurlar. Yəni, ümid edirik ki, gələcəkdə yüksək ixtisaslı kadrlar yetişdirəcək. Əslində, hər tərəfli inkişaflarına da deyərdim ki, birbaşa təsir göstərir. Fərid müəllim, maliyyəçi, idarəçi, voleybol mütəxəssisi adlandırmaq olar, çünki artıq orada da baş katib kimi fəaliyyətinizi davam etdirirsiniz və bir də təhsil sahəsi artıq yönəlmisiniz, təhsil istiqamətində də düşünürəm ki, addım atacaqsınız, davamlı olacaq. Ümumiyyətlə, təhsillə bağlı nəyi planlayır Fərid müəllim? Sözün açığı biraz Elnarə xanım qeyd elədiyinə toxunmaq istəyirəm ki, təhsil maraqlı bir sahədir və bu sahə oxumaq üçün keçmir. Yəni, maraqlısı odur ki, Elnarə xanım da ilk təhsili bakalavr dərəcəsi başqa istiqamətdə idi. Məndəki kimi, yəni məndə həm maliyyə idarə etmə üzrə mən təhsil almışdım. Magistr dərəcəm vardı və mən bu fikirləri yaymaq istəyirəm ki, yəni adam iqtisadçı olaraq başlayıb, o demək deyil ki, o peşəni daha belə inkişaf etdirə bilməz. Yəni magistr dərəcəsi varsa, yenə də başqa bir magistr dərəcəsini ala bilər və o istiqamətdə də öz savadını, biliklərini artıra bilər. O yüzden də mən, misal üçün, həm iqtisadiyyat öz yerində, lakin hiss elədim ki, məndə müəyyən, belə deyək, teoretik, akademik bilik bazası zəif olduğu üçün fikirləşdim ki, bu proqramdan faydalanım və doğrudan da gördüm ki, çox xeyridə idi. Qeyd olunduğu kimi, biz sadəcə, sözün açıqı, öncədən biraz fikirləşdim ki, belə ciddi olmayacaq, biraz güngül olacaq proqram, rahatlıq olacaq, lakin gördüm ki, Moskvada və Azərbaycanda keçən dərs ərzində biz oyunu özləşdik ki, yəni çox maraqlı proqram tərtib olunur. Bu sadəcə hansısa söz üçün demirlər ki, ora göndərdik, ora göndərdik, ora göndərdik. Bu, Moskvanın və Rusiyanın ən mühüm idman obyektlərinə göndəriblər və biz görürdük ki, gündə bu proqram dəyişirdi, bizi çağırırlar. Yox, biz hesab edirik ki, oranda görməlisiniz, orada göndərdik. Biz yorulurduq, gəldik, yalvarırdıq ki,
bir gün içində olması biraz istirahat. Yox, yox, sabah indi ora getməz. Dedir ki, məsafələr də böyükdür. Doğrudan biz götürəndə Moskva çox böyük bir şəhərdir və oradan hansısa bir nöqtədən o bir nöqtəyə getmək çox vaxt çəkir və biz qrup olaraq bizi çağırdılar. İndi ora gedirdik. Amma doğrudan da o yerləri və o insanlarla ünsiyyət başladıqda siz başa düşürsünüz ki, bu yorğunluq gedirdi. Bu sözlə ifadə bu sahənin doğrudan da ən böyük idmançıları, rəhbərləri bizimlə əlaqə saxlamışdı. Bizə öz təcrübəsini izah edirdi, danışırdılar, bölüşürdülər. Əvvəlim, düşünürəm ki, elə sizin də bölüşəcəyiniz mövzular, təsiratlarınız çoxdur. Hazırda isə, əziz dostlar, reklam fasiləsi verəcək. Daha sonra studiyamızda söhbətimiz davam edəcək. Davam edir. Təhsildən və idmandan danışırıq. Ümumilikdə isə Bədən Tərbiyəsi və İdman Akademiyasının tələbələri və müəllimi studiyamızın qonağıdır. Odur ki, təhsil və idmanın əhəmiyyətini bir daha bu səhər dostlarımızın diqqətinə çatdıracaq. Fərid müəllim, sizlə reklam arası da söhbət etdik, təhsilin səviyyəsini müzakirə etdik və beynəlxalq təcrübəsi olan bir hazırda tələbə kimi, xaricə çox səfər etmiş bir idman ictimaiyyətinin nümayəndəkisi kimi fərqli və məsələn Azərbaycan təhsili ilə dünya təhsilini, məsələn qonşu ölkələrin təhsilini müqayisə etməyinizi istəyəcəm. Fərqli və oxşar cəhətlər və yaxud sizi ən çox təəccübləndirən cəhətləri soruşacağım. Mən qeyd eləmək istəyirdim ki, həmin qrupda, misal üçün biz gedəndə çox fərqli həm yaş qrupları təmsil olunmuşdu, həm də ki, təhsil səviyyəsi olan fərqli qrupları idi. Bizdə bəzi tələbələr Azərbaycan ənəsinə sadiq olaraq, yəni bakalavr bitdikdən sonra dərhal magistratura daxil olmuşdular. Bəziləri sadəcə müəyyən vaxt keçdikdən sonra istədilər təhsilini inkişaf etdirsinlər, mənim kimi. O yüzdən hər bir insanın öz maraqları var idi və hər bir insanın öz belə deyir, həm dərsi qavranma üsulları fərqli idi, çox fərqli yanaşma idi və maraqlısı o idi ki, hər bir tələbəyə dil tapa bilirdilər. Şəxsən mənə maraqlı idi ki, bu sistemi necə edə bilərlər ki, misal üçün, çox fərqli insanlar eyni məkana gəldikdə eyni səviyyədə biliyi artırmalıdırlar. Ona görə ki, eyni qaydada biz imtihan verməliyik. Yenə də mənim, misal üçün, yaddaş bacarım artıq 20 yaşlı tələbələrdən eyni deyildi. Qavramam biraz çətin. Ona görə bəzi şeyləri mən dəfələrlə oxumalıyam, onlara daha asan gəlirdi. Bəzi fənlərdə mənim təcrübəm mənə daha çox kömək eləyirdi, onlarda biraz çətinlik, onlar çətinlik çəkirdilər. Amma yenə orta götürsək, demək olar ki, imtihan nəticələri də onu göstərdi ki, hamı eyni səviyyədə, doğrudan yüksək səviyyədə qavrana bildi bu proqramı və çox maraqlı keçdi proqram. Digər ölkələrdə olan sistemlə müqayisədə fərqlidir, doğrudan da fərqlidir və mənim çox xoşuma gəldiyi odur ki, o təcrübəyə malik olan insanlar dərs deyirdi. Biri var, dərs deyən müəllim sadəcə teoretik biliklərə malikdir, lakin orada olan mütəxəssislər hərəsi hansısa sahənin güclü mütəxəssisidir və o sahədə böyük təcrübəyə malikdir. O yüzdən çox maraqlı keçirdi və istədiyi halda sən hər hansı sualı verdikdə tamamilə o sualı cavablandıra bilirdilər. Fərid müəllim, bunlar çox gözəldir, amma biz hələlik hal-hazırda bu fakültənin ümumiyyətlə bu görülən işlərə ümumi şəkildə toxunuruq. Mən istərdim konkret detallarla danışaq. Məsələn, ümumiyyətlə idman menecmenti nə deməkdir? Özündə hansı ixtisasları birləşdirir və bizim tələbələrə nə öyrədir? İdman menecmenti əslində idman sahəsində idman tədbirlərini təşkil edib keçirən bir mütəxəssisi hazırlayır. İdman menecmentinə müraciət edə bilər əslində, həm idman sahəsində... Yəni, biz burada idarəçi yetişdirmirik. Sadəcə olaraq, o idman yarışları... İdman əslində iqtisadiyyatın bir istiqaməti deyə bilərik və bu sahədə bu işi təşkil edib keçirmək üçün mütəxəssis lazımdır. Əslində də buna idarə edici keyfiyyətlərə malik olmalıdır, kompetensiyalara malik olmalıdır. Amma idman sahəsini də bilməlidir. Çünki idman sahəsi digər sahələrdən, tibb və təhsildən fərqlidir. Ona görə əslində həm idman tədbirlərini keçirən mütəxəssis
yetişməlidir, həm idman sahəsini yaxşı bilən mütəxəssis yetişməlidir. Və ona görə də idmandan gələn, tələbələrimiz də gələndə yaxşı nəticə gözləyirik və idarə etmə sahəsindən gələn. Amma menecment elə bir sahədir ki, idman menecmenti menecment sahəsinə aid bir sahədir. Bu sahəyə əslində iqtisadi biliyi olan mütəxəssislər də müraciət eləsə, böyük nailiyyətlər əldə edə bilərlər. Məncə Fərid müəllim, bu sarıda öndə olan... Yəni, vacib deyil ki, idmançı olasan burada. Xeyr, amma idman sahəsinə marağın, istəyin olmalıdır, bilməlisən. Yəni ki, sadəcə, misal üçün, tip sahəsini bitirib gəlib idman menecmenti məncə onun üçün maraqsız olacaq. Əslində, Fərid müəllim, bilirəm, əlavəniz var, mənim də bu mövzuda sualım olacaq. Davam edirik, hörmət tamaşaçılar. Düşünürəm ki, elə bayaq danışdığımız mövzunu Fərid müəllim davam etdirə bilər. Çünki əlavələr olacaq. Yəni, bu idman menecmenti biz və bəlkə də əksər tamaşaçılarımız bir idarəçi yetişdiririk deyə düşünürlər. Və bizim idarəçilər, məsələn, siz idarəçisiniz, amma bu tam başqa sahədir, deyəsiniz. Bəli, bu doğrudan da çox geniş bir mövzudur və qeyd eləmək istəyirəm ki, biz deyəndə ki, idman menecmenti ilk ağla gələn... İdman idarə olması. İdman nazirliyi. Yox. Bu biraz başqadır. İdmanın idarə olunması çox geniş sahədir və bu sahə daxildir. Bu, idman klublarında idarə etməlidir. Bu, federasiya daxili idarə etmələrdir. Dövlət qurumları öz yerində. Bununla yanaşı, idmanın ətrafında olan sahələri idarə olunması. Bu, biznesdə ola bilər. Hansı idmanla bağlı. Merchandising-in yaradılması, onların satışı, digər, hansısa idman qidası filan. Bu hamısı idman menecmenti bizə öyrədir. O üzdən də bizə dərs deyən müəllimlər də, misal üçün, sponsorluq sahəsində bizə dərs deyən müəllimlər, o Gazprom Bankın nümayəndəsi idi hansı ki, demək olar ki, Rusiyanın əksər idmanların sponsorudur və ora necə gəlib çıxıb, yəni o layihələr nə çətinliklərlə üzləşib, bu cür məlumatları bizə verdikdə biz artıq bilirik ki, yəni harada səhvlər, harada problemlər var bu yol üstündə. O yüzdən, misal üçün, eyni səhvləri təkrarlamamaq üçün biz artıq normal yolu görürük və bilirik ki, bu yoldan geçsək çətinliklərlə az üzləşəcəyik və nəticə tez və rahat çata bilərik. Ona görə qeyd elədiyim kimi, yəni İdman menecmenti bu sadəcə bir dar düşüncəli bir istiqamət deyil, bu çox geniş bir sahədir, hansı ki dövlət qurumları, idman klubları, idman seksiyalarıdır, federasiyalardır və digər sahələrdə işin təşkil olunmasını sizə öyrədə bilər. Və düşünürəm ki, bu mövzuda elə İlnarə xanımda fikirlərin öyrənək. İlnarə xanım, xüsusən, məsələn, təhsilin səviyyəsinə təsir edən amillər var bunların içərisində. Müəllimlərin də, xüsusən, peşəkar müəllimlərin tələbələrə dərs deməsi. Bu baxımdan İdman Akademiyasında əlaqələr genişdir, beynəlxalq əlaqələr və müəllimlər dəvət olunur, sizə tədris edirlər müəyyən mövzularda. İstərdim bu tədrisinə bağlı biraz danışaq. Məsələn, tədris hansı dildə gedir, buna bir aydınlıq gətirək. Eyni zamanda tədrisin səviyyəsi və bizdən fərqli cəhətləri, ümumiyyətlə, bu müəllimlər sizə hansı mövzuları öyrədirlər, tədris edirlər? Tədris bizdə rus dilində keçirilir, amma beynəlxalq müəllimlər də gəlir, ingilis dilində dərs deyir, amma bizi tərcüməçi ilə təmin edirlər ki, biz çətinlik çəkməyək. Amma belə əsas rus dilində keçirilir bizim dərslərimiz. Nə öyrənirsiniz? Əslində, çox geniş belə bir... Geniş deyil demək istəyirsiniz, yoxsa daha çox geniş sahə nəhayət? Daha geniş sahədir. Deməli, bizdə antidoping keçirilir, idman maliyyəsi, idman psixologiyası üzrə bizdə Coventry Universitetindən müəllim gəlmişdi. Yəni, ingilis dilində keçirilmişdi bizim dərslərimiz. Çox maraqlı idi. Və bütün sahələri də əlbəttə ki, öyrənməyə əhatə edilmiş.
çalışırsınız. Nara xanım, istərdim elə bu beynəlxalq əlaqələrə də biraz toxunaq. Fərqli universitetlər, fərqli dövlətlərlə əməkdaşlıq və bu cür tələbə mübadiləsi, diplomların tanınması məsələsi də hər halda həyata keçirirsiniz. Bu baxımdan məsələn beynəlxalq əlaqələri hansı istiqamətdə davam etdirəcəksiniz? Əslində bizim bu magistratura təhsil səviyyəmizdə 3 səviyyədə ingilis dilində idman tibbi reabilitasiya, idman menecmenti və idman jurnalistikası beynəlxalq əlaqələr hesabına ingilis dilində aparılır və bu proqramların rəhbərləri xarici vətəndaşlardır, beynəlxalq Avropa universitetlərinin professorlarıdır. Məsəl üçün, idman tibbi reabilitasiya proqramının rəhbəri Böyük Britaniya Universitetinin, Böyük Britaniyada UCL Universitetinin professoru Mike Paul Luzmer'dir. İdman menecmenti proqramımızın rəhbəri Almanya Universitetinin, Tübingen Universitetinin professoru Tim Pavlovskidir. Ümumiyyətlə, idman menecmenti sahəsindən çox tanınan bir mütəxəssisdir. İdman jurnalistikası proqramımızın rəhbəri Liverpool Universitetinin əməkdaşı Dan Fletcher'dir. Eyni zamanda bakalavr səviyyəsində də bizdə bədən tərbiyəsi və idmanda reabilitasiya ixtisasımız var. Orada da proqramın rəhbəri, Avstriyada Kompleks Kor proqramın rəhbəri, Kompleks Kor proqramının rəhbəridir. Və bu standartları həyata keçirmək üçün biz xaricdən müəllimlər dəvət edirik. 18 nəfərə yaxın professor müəllim heyəti dəvət eləmişik ki, bax bu proqramları həyata keçirmək üçün. Əslində böyük bir komanda. Bəli, bəli. Yəni ki, bunu sadəcə öz müəllimlərimizin belə resursu hesabına həyata keçirə bilməzdik. Və eyni zamanda bu proqramda təhsil alan tələbələr ingilis dilində alırlar, ingilis dilli proqramlarımızda. Hal-hazırda studiyada yerləşən tələbələrimiz rus dilli proqramdadır. Orada rus dilindədir, amma xarici müəllimlər dəvət edəndə tərcüməçi ilə təmin edirik tələbələrimizi. Və bu proqramda əslində tələbələr, misal üçün, GIMO proqramı ilə, Moskva Dövlət Beynəlxalq Əlaqələr ikili diplom proqramı ilə tələbələr 2 semestr Moskva şəhərinə gedir. Yəni, birinci kursda, ikinci semestrdə bunlar hal-hazırda Moskvadan təzə qayıdırlar, olublar orada. Və növbəti oktyabr ayında da tələbələrimiz gedəcək, Soçidə böyük idman obyektləri ilə tanış olacaq. Bütün bunlar tələbələr üçün ödənişsizdir. Çox sağ olun sualınıza görə. Əslində, təhsil haqqı ödənişlidir, amma bu proqramda və digər proqramlarda, adi Azərbaycan dilli proqramları təhsil haqqı eynidir. Sadəcə biz bunu öz daxili büdcədən kənar vəsaitlərimizin qənaəti hesabına eləyirik. Əslində dövlət dəstəyi ilə. Onu da qeyd etmək istəyirəm ki, digər universitetləri dövlət tərəfindən maliyyələşdirib bunu edirlər. Amma biz öz daxili imkanlarımız hesabına həyata keçirik və tələbələrə heç bir maliyyə belə deyə, yükü düşmür. Adi tələbələr kimi təhsil haqlarını ödəyirlər və bu proqrama bəhrələnirlər. Əslində bütün bu işlər isə, əziz dostlar, ölkəmizdə təhsilin inkişafına həsr olunub və xüsusən də gənclərin, yeniyetmələrin təhsilə marağının artırılmasına yönəldilib. Düşünürəm ki, idmana maraq isə uşaq yaşından başlanmalıdır. Uşaqlar idmana cəlb olunmalıdır, idmanı sevməlidirlər və məşğul olmaq istədikləri idman sahəsini seçməlidirlər. Elə biz də bu marağı artırmaq üçün gözəl bir klip təqdim edəcəyik, izləyək. Maraqlı bir klip izlədik və biz mövzunu davam edirik. Əlbəttə, İdman Akademiyasında düşünürəm ki, yəni biz adətən görürük idmançılar o qədər də təhsilli üst tutmurlar, o qədər də savadlı olmurlar. Maraqlıdır, sizin akademiya ilk növbədə, yəni bir idmançı ola bilər ki, fitri istedaddır, yəni idmanda hər şeyi bacarır, amma bəzən heç düzgün yazı yaza bilmir. Akademiyaya nəyə üstünlüyü verir bu zaman? Əslində, tələbələr bizə qəbul olunan, 4 ixtisas üzrə qəbul oluna bilər. Məşqçilik ixtisasımız var, fiziki tərbiyə çağırışa qədər müəllimlik, idman menecmenti kommunikasiya və bədən tərbiyəsi idmanda reabilitasiya. Dediyiniz, idman sahəsindən gələnlər əslində məşqçilik ixtisasına və fiziki tərbiyə çağırışa qədər idmançılarımız ora müraciət edir və müəyyən bal toplayıb gəlirlər, yəni onların bilik səviyyələri o qədər də aşağı olmur. Və təhsil aldıqları müddətdə aydındır ki, onlar müəyyən... Yəni, bilik səviyyəsi aşağılırsa, kənarda qalır. Əlbəttə ki, yəni keçid ballarımız var, yəni həm qabiliyyət imtihanları verirlər, həm keçid balları idmançı kimi yəni bunları yoxlayırlar, normativləri verirlər və Dövlət İmtihan Mərkəzi tərəfindən bal toplayaraq bizə qəbul olunurlar. Yəni, bunların bilik səviyyələri müəyyən səviyyədə olur və aydındır ki, təhsil aldıqları müddətdə öz ixtisaslarına aid olan fənləri də keçirlər, idman dərsləri də olur, yəni həm təhsildən, həm idmandan bəhrələnirlər.
Peki, ümumilikdə məsələn nəzər salsaq, xüsusən biz müsahibə alanda bundan rastlaşırıq. Məsələn, idmançıların bir çoxu əslində fikirlərini ifadə etməkdə çətinlik çəkirlər. Məsələn, bunlar üçün xüsusi bir proqram həyata keçirilirmi və yaxud tədrisdə hansısa bir əlavə dərs keçilirmi? Əslində tədris planında belə bir fənlərimiz var və biz onları tədris edəndə, misal üçün, tələbələrə sərbəst işləri mövzuları veririk və iki növ təqdim edirik ki, yazılı şəkildə və yaxud şifahi şəkildə və siz dediyiniz kimi şifahi şəkildə fikirlərini bildirməkdən biraz daha çox çəkinirlər, daha çox yazılı şəkildə istəyirlər. Əgər bu nəzəri belə fənlərdir, idman fənləri aydındır ki, başqa cür qəbul olunur, yəni idman normativlərini yerinə yetirərək. Yəni, çalışırıq onları hazırlayaq, amma yenə də bu idmançıların özlərindən də çox şey asılıdır. Aydındır ki, İdman Akademiyasını bitirən idmançılar və İdman Akademiyasında təhsil almayan idmançılardan müsahibə götürsəniz, fərqi hiss edəcəksiniz. Fərid müəllim, özünüzü fərqli sahələrə yönətməyi, sınamağı sevirsiniz. Ümumiyyətlə, Fərid müəllim, təhsil yekunlaşdırdıqdan sonra, bitdikdən sonra bir müəllim kimi görəcəyik Akademiyada? Mən belə deyərdim. Birincisi, Hər bir ən azı Avropa kvalifikasiyasında orada müəyyən tələblər var və o tələblər nədən ibarətdir? Əsas tələblərdən biri continuously improvement adlanır. O deməkdir ki, davamlı inkişaf. Yəni, təhsili bitirmək mənim üçün belə bir termin yoxdur. Yəni, o bitəndən sonra artıq Fuad müəllim də belə deyək, təzi göstərir ki, yox, magistratoru bitirdin, sonra gəlməlisən doktoranturaya. O yüzdən mən inanmıram ki, mən dayandıracam təhsilimi nə vaxtsa inkişaf elətdirməyə. Lakin, baxaq, inşallah necə olacaq. Siz verdiyiniz suala gəldikdə orada maraqlı məqam var və onu Rusiyada gördüyümü qeyd eləmək istəyirəm ki, bildiyiniz kimi, yəni idmançı, peşəkar idmançı həyatı çox qısadır və həmin qısa həyat ərzində bitdikdən sonra idmançı nə etməlidir? O sualdan üzləşir və Artıq Rusiya Federasiyasında dövlət proqramı var. Bu peşəkar idmançıları, onlar peşəkar karyerasını bitirdikdən sonra onları artıq idmanda təhsilə cəlb edirlər və onlar müəyyən kursları keçdikdən sonra digər belə deyəm, peşələrdə özlərini sınaya bilərlər. Bunu da məsələn, doğrudan da maraqlı bir təcrübədir və mən inanıram ki, yaxın gələcəkdə biz Azərbaycanda da onu görəcəyik ki, Əslində... peşəkar idmançılar var, bu İnkişaf elədi dediyiniz kimi, danışa qabiliyyəti, nitq qabiliyyəti, digər sahələr, yəni idmanla əlaqəli sahələrdə çalışa bilərlər. Misal üçün, elə voleybolu götürsək, biz bilirik ki, normalda orta yaş görsək ki, karyera bitmə yaşı 35-36-dır. Yəni, 35-36 yaşı normalda biznes sahəsində sənin artıq hansısa pilləyə çatmaq deməkdir ki, və sən idarə etməyə başlayırsan. Lakin bunlarda karyera bitir. Təhsil çox önəmlidir. Bəli, nə edəsən bundan sonra? Və təbii ki, həm də idmançılar üçün. Bunun üçün də akademiya lazımi şərait yaradır. Çox kömək edə bilər. Biz sizə uğurlar arzulamaq istəyirik. Təşəkkürümüzü bildiririk. Artıq təəssüf ki, vaxtımız bitir. Bu yeri gəlmiş ki, Azərbaycan çempionatında artıq yarım final görüşləri başlamalıdır. Bəli, bəli, bugünkü oyun. Uğurlar arzulayıram. İşiniz hələ çox var. Təşəkkür edirik. Sağ olun ki, dəvətinizi gəldiniz. Çox sağ olun. Və düşünürəm ki, artıq hörmətli tamaşaçılar, ölkədə və dünyada baş verən əsas idman xəbərlərinin vaxtıdır. Sonra biz yenə qayıdacaq. Hazırda bizi izləyən dostlarımızı salamlayırıq İdman TV-nin efirindən. Əziz dostlar, gününüz uğurlu başlasın. İdman səhər ikinci hissədə də efir davam edir və düşünürəm ki, maraqlı məlumatları da elə fürsət olacaq. Hazırda bizi izləyən dostlarımızın diqqətinə çatdıracağıq. Xəbərlərdən başladıq. Nurlan, düşünürəm ki, xəbərlərlə də davam edə bilərik. Müəyyən maraqlı məlumatlar var və bu məlumatları da toplamışıq. Bunların içərisində, məsələn, PSJ ilə bağlı olan xəbər diqqətimi çəkdi. Elə dostlarımızın da diqqətinə çatdıraq. Belə ki, Yeni baş məhçi axtarır, düzdür. Baş məhçisi hələ istifa verməyib, amma yerinə futbolda bu cürdür. Yəni, baş məhçi göndərilməmiş, onun yerinə namizətlərin adı elan olunur və bu namizətlər içərisində önə çıxanlar da var və bu baxımdan da idman mediasının diqqətini çəkib söhbət Mancini-dən gedir İtaliya millisinin uğurlu baş məhçisi. Meta Mancini adını oxuyanda Nurlan düşündüm ki, elə PSJ-nin də baş məhçisi növbəti illərdə biz onun adını görəcəyik. Necə düşünürsən, olma ehtimalı nə qədərdir? Ümumiyyətlə, kimlər gəlmədi ki? Real
sualdır. Kimler gelmedi ki TSC'ye? Yani her cür baş məşçi getirdiler ama uğur kazanabilirler. Düşünün ki, burada esas problem TSC'de o idman menecmentiyle bağlıdır. Bence klub düzgün idare olunmur ve futbolcu seçiminde de müəyyən yanlışlıklar var. Bu mənada ciddi uğurlar kazanmağı da çetindir. Her hansı bir baş məşçi Carlo Ancelotti'ye kimi gəlib. Yani bilirik ki, bu məşçilər daim uğur kazanan mütəxəssislərdir, ama PSG'de buna nail ola bilmirlər. Görək zaman nə göstərəcək? Digər bir baş məşçi dəyişikliyi isə əlbəttə ki, Beşiktaşda gözlənilir. Bəli, o da İtalyalı mütəxəssisdir. Söhbət Pirlo'dan gedir, əziz dostlar. Hazırda belə Türkiyədə fəaliyyət göstərən Fatih Karagümrük Spor'un baş məşçisidir. Yəni nə qədər realda bilmirəm, çünki Beşiktaşın hazırda turnir cədvəlində yerinə nəzər salsaq, 25 oyundan sonra bu klubun 49 xalı var. Ümumi turnir cədvəlində isə 3-cü pillədə qərarlaşıb. Deyərdim ki, çox da pis bir nəticə deyil, Nurla, necə düşünürsən? Çünki əslində Beşiktaş da daxil olmaqla Türkiyənin 3 böyük nəhəng klubunun hər il oyunlarını müzakirə etsək və izləsək, belə bir nəticəyə gəlmək olar ki, Türkiyə klubları hər zaman çempionluğa oynayır, xüsusən bu üçlükdə yer alan klublar. Əgər çempionluqda yerləri və halları aşağı pilliyə düşürsə, mütləq baş məşçiləri də biz görürük ki, istifaya göndərirlər. Bu baxımdan da Beşiktaş da bu cür addım ata bilər. Bəli, izləyib görərik, hər halda Pirlo Juventusda uğurlu kariyera qura bilmədi, amma Türkiyədə Karagümrükdə düşünürəm ki, kifayət qədər yaxşı işləyir və Beşiktaşa keçsə, burada da hücuma meyilli bir kollektiv yaratsa, daha yaxşı nəticələr də qazana bilər. İzləyib görək. İzləyib görək, əziz dostlar, xəbərlərə hələ ki son verək, çünki enerji dolu, maraqlı bir klipi sizə təqdim edəcəyik. İzləyək, daha sonra söhbətimiz davam edəcək. Əziz dostlar, əslində müxtəlif idman növlərində bu video çarxda biz şərhçilərin necə həyəcanla oyunları şərh elədiyini izlədik. Nurlan, düşünürəm ki, sənə də nə isə xatırlatdı. Məsələn, sonuncu dəfə hansı oyunu belə həyəcanla şərh eləmişdin? Əslində demək olar ki, hər bir şərhçi üçün istənilən oyun həyəcanlı olur. Amma xüsusi seçilənləri olur da, bunu etiraf edək. Təbii ki, adətən öz komandalarımızın, futbol komandalarımızın, məsələn, mən xatırlayıram, Qarabağın Kopenhagenə qarşı qarşılaşması play-off oynayırdı və həmin görüşdə Qarabağ qələbə qazanıb artıq qrup mərhələsinə çıxa bilmişdi. Və düşünürəm ki, bu cür elə şərhlər də çox olacaq qarşıda gələn oyunlarda və komandalarımıza da uğurlar arzu edirik. Əziz dostlar, elə futboldan danışdıqsa, futbol mövzusunda video çarxımızı izlədiksə, düşünürəm ki, sahibi də çox gözlətməyək, çünki o ənənəvi növbəti canlı bağlantımızı bizə təqdim edəcək. Elə futbol haqqında danışacaq. Sahib bizi eşidirsə, sahibi salamlayaq. Sahib, sabahın xeyir olsun. Buyur, söz səndədir. Salam dostlar, hər vaxtınız xeyir olsun. Ekran qarşısında hal-hazırda bizi izləyən izləyicilər də salamlayırıq. Günləri xeyirli, uğurlu olsun deyirik. Biz həftənin 3-cü məşq günündəyik və yenidən eyni adlı məkandayıq, Səvail Futbol Akademiyasında. Lakin məkanımız fərqlidir. Futbol Akademiyasının idman zalındayıq və bugün biz futbolçuların sırf belə deyərdik, bərpa prosesləri ilə onların fiziki keyfiyyətlərini artırması ilə bağlı məşqimizi sizə təqdim edəcəyik. Bizə bu işdə kömək edəcək olan məşqimizdə həftə ərzində davam edən məşqlərdə olduğu kimi Eyyub Əliyevdir, Səvail Futbol Akademiyasının qapıçılar üzrə məşqçisi. Sabahınız xeyir olsun, müəllim. Sabahınız xeyir, xoş gördük sizi. Biz də sizi xoş gördük. Bugün artıq 3-cü məşq gündəyik və belə deyərdik ki, idmançılarımızın bərpa prosesləri və onların fiziki keyfiyyətlərini artırması üçün sırf bu trenajon aparatlarında hansı hərəkətlər edirlər, onlarla tanış olacaq. İstəyirdik ki, siz də məlumat verəsiniz bu haqda. Bir daha yenə deyim, bizim futbolçularımız zədəlidirlər, məşq zamanı və oyun zamanı zədəli olan futbolçularımız var. Onları bərpa prosesi keçirlər, yavaş-yavaş formaların qaytarıb, sonra stadionda məşqə çıxmaq üçün. İndi hal-hazırda, misal üçün, Salihdir qapçımız, Suatdır, Hüseyindir, Salihin ələ əzilib. Ələ əzildi üçün sırf qapçı məşqləri eləyə bilmir, ona görə məcbur onun fiziki formasını saxlamaqdan ötəri trenajora salaq, stadionda sırf individual məşqlərimizi davam elətdirək ki, yəni o əli düzələndən sonra tam qaydada komandaya qoşulsun və fiziki durumunda heç bir problem olmasın.
Suat da topuq nahiyəsindən zədələnib. İndi onda da bərpa prosesi gedir. Bu biz tək özümüz əlaqəlidir. Həkimin verdiyi məsləhətlər, tövsiyələrə uyğun biz bu uşaqlara məşq prosesimizi davam elətdiririk. Yəni aydın belə deyək də zədəli olduğu halda sırf meydançaya daxil olmasa da onların bu aparatlarla yəni belə deyək bərpası, həmin fiziki keyfiyyətlərinin daim qüvvədə qalması üçün edirlər yəni bu idmanı. Bəli, bəli. Zədəli olanda insan istər-istəməz oturaq həyat və yaxud məşq eləmədikdə əzələləri zəifləyir və sonra problem stadiona çıxdıqda yenidən o əzələni, yenidən o zədə olunan nahiyəni təzədən o zədələnmə ehtimalı daha çox olduğu üçün onu biz ilk öncə trenajorda və yaxud fərdi stadionda məşqlərimizlə bərpa edirik. Tam sağlam şəkildə olduqdan sonra həkim rəyi verdikdən sonra ki, hə, onlar hazırdır. Bunun əzələ sistemi hamısı məşqlərə hazırdırsa, hə, ondan sonra biz komanda şəklində qoşuruq və individual məşqlərimizi yenə davam edir qapçılarla. Aha, aydındır. Həftəli və istərdim ki, bunu da soruşum. Həftəli neçə dəfə bu idman yəni, təkrarlanır sırf aparatlarla? Sırf açığı, yəni bu birinci zədəli futbolçularlandır. Ən çox yəni bərpa prosesi keçmək üçün ikinci növbədə ki, yaş qrupuna görə bölünür. Məsəl üçün 15-14 yaşında uşaqları biz bura trenajora sala bilmərik. Ən əsas trenajora yüngül çəkilərlə işləmək 17-19 yaşlılarda, yəni 17-19-16-da lap az olarda, yəni bir yaş qrupuna görə bölünür uşağın inkişafı var. Onlara əsasən yəni biz ən çox 17-19 yaşlıları biz həftədə, 2 həftədən bir mi deyim, indi o bizim oyun proseslərimizə baxır da, yəni aradakı qrafikimizə əsaslanaraq ona uyğun, yəni biz bir trenajor prosesində məşqlərimizə daxil edirik. Aydındır biz. Yəni belə biz başa düşdüyümüzə görə istədiyi zaman futbolçu, hər hansısa bir futbolçu yəni öz istəyinə uyğun gəlib sırf bu ağırlıqlarla məşğul olanməz bir növbəli şəkildə burada məşqçi təlimatı vacibdir. Biz buradan da gördüyümüz kimi ayaq məşqi, eləcə də sinə əzələsi. Bəli, orada pres hərəkəti, bel presi hərəkətləri eləyir, orada sinəyə işləyir, orada ayağın arxa nahiyəsi və qabaq nahiyəsinə işləyir. Aydındır bizə. Bəli. İstərdik biraz yaxınlaşaq idmançılarımıza. Suat, sən oradan keçirsən o siniyə, sinədən sonra bel presinə. Yaxşı, sən də bunu eləyib tutarandan sonra keçirsən presə, ondan sonra sən də bel presinə. Bəs bəlim, idmançıların sırf fiziki məşqin başa düşdüyü, onların oyuna zaman o balans, müvazinət məşqləri var ki, xüsusilə bəli, onlardan bəli, yəni təşkil. Bizim prosesimizdə də var, orada balans şarı görürük. İndi bu balans qutarandan sonra axırıncı işimiz oradadır, onunla da eləyəcəyik. O balans hərəkətləri onların hamısında yəni eləyirik. Məşqdə də olur, bu stadion içində də olur, belə də fitnessdə də olur bu hərəkətlərimiz. Biz də elə istərdik ki, çox vaxt itirmədən, yəni məhdud vaxtımızda nəzərə alaraq da idmançımızı dəvət edədik sırf həmin o hansı ki idman balans saxlama. Yəni futbolçulara da çox mühüm əhəmiyyət kəsb edir. Ələ xüsusda bu qapçılara da aiddir. Çıxırsan üstünə bir ayaqda, bir ayağın yuxarıda ayağın sinə pas verirsən. Yaxşı, bəli, bəli, qalırsan üstündə tək ayaqda, qalırsan, hop. 2, pauza 15 saniyə pauzadan sonra yenidən eləyəcək. Biz də burada 8-12 təkrar arası eləyə bilərik bu işi. Gördüyümüz iş qədər də 15-20 saniyə pauza eləyirik. Ondan sonra yenidən davam eləyirik digər ayağı işləməyə. Başlaya bilərik Talib. Davar. Tutma oradan. Takma özünü bir büyük. Ağaç. Yəni əzələləri sırf ayağı o dərəcədə deyil. Yəni şarın üstündəki yanmağından da bilinir, istər-istəməz ayağın yerə qoyur, o məcburdur. Ayaq sırf ona hazır deyil, axırıncı iki dənəni də elə. Aferin. Yəni təbii olaraq fiziki aktivlik maksimum səviyyədə olandan sonra müəyyən, yəni istəməsə belə o zədələnmələr ki olur. Yəni
maksimum şəkildə mi deyək, o həmin fiziki aktivliyi aşağı düşdüyü təqdirdə belə müəyyən dərəcəli, yəni qısa müddətli əksikliklər baş verir idmançının fiziki keyfiyyətlərində. Aydındır bizə müəllim, bugün biz artıq sona yaxınlaşırıq, dediyim kimi vaxtımız məhduddur. Lakin sonuncu həftənin son məşqində də biz yenidən sizlə bir yol açacağıq. Bir daha sizə təşəkkür edirik. Biz də sizə təşəkkür edirik. Bizi gəlib əziyyət çəkirsiniz, bizi gəlib bizim məşqlərimizi insanlara canlı şəkildə göstərirsiniz. Mən düşünürəm ki, bu Azərbaycanda bir ilk kimi bir şeydir. Mən belə bir şey görməmişdim ki, komandan məşqin gəlib canlı şəkildə yayımlasınlar. Biz də sizə klub olaraq sözlərin təşəkkürümüzü bildiririk. Çox sağ olun. Biz də sizə uğurlar arzu edirik daim. Hörmətli izləyicilər, artıq vaxtımızın sonuna yaxınlaşdıq. Mən isə sizinlə sağollaşmaq məcburiyyətindəyim. Lakin yenə də dediyim kimi, növbəti, yəni sonuncu, dördüncü gündə bizi izləməyi unutmayın. Hələlik isə sağ olun. Sahib çox sağ ol, təşəkkürümüzü bildiririk. Sahib təkcə vaxtın sonuna yaxınlaşmadı, əziz dostlar. Biz də artıq verilişimizi yekunlaşdırırıq. Hər birinizə gözəl səhər arzu edirik. Sabah yenə İdman Səhər Nefrində görüşəcəyik. Sağ olun. Thank you.